Salam Namiq müəllim, salam Elçin müəllim, salam təşkilat üzvləri. Bəli, bu neqativ halların çəkilməsində bağlı biz yenə bugün Nəsim kəndindəyik. Kanalı belə deyək, Cənub Muğan su kanalı kanalın üstündən salınmış bu körpünün demir ki, kəndin 70%-ni birləşdirən bu körpüdür. Bunun heç bir yan tərəfləri yoxdur. Körpünün təmirə ehtiyacı var. Mən bunu işıqlandırmaq istəyirəm aidiyyəti qurumlardan, aidiyyəti təşkilatlardan bu körpünün düzəlməsi üçün kömək əlini uzatsınlar. Heç körpünün balaca məktəb uşaqlarının körpünün keçməsinin özü başdan ayağa təhlükədir. Heç yan tərəfləri yoxdur. Çox sağ olun. Diqqətinizə görə.